Gelecekler ve balta. Oğlu vardı. Var dövlətdən bir köhnə daxması, bir inəyi, bir də əlcəklə baltası vardı. Böyük oğlu daxmanı, ortancıl oğlu inəyi, kiçik oğlu isə əlcəklə baltanı götürdü. Bir neçə il keçdi, daxma daha da köhnəldi, inək tənbəl ağasının üzündən az süd verməyə başladı. Əlcəklə balta isə kiçik oğlunun əlində hey işləyir, adamların karına gəlirdi. Şəhərlər salır, evlər tikir, körpülər qurur, dəyirmanlar düzəldirdi. Kiçik oğul özünə yaraşıqlı ev tikdi, inək də aldı. Bunu görən böyük qardaşlar pıçıldaşdılar. Deyəsən, atamız bizi aldadı. Kiçik qardaşımıza sehirli əlcəklə palta bağışlayıb, gəl onu oğurlayaq. Elə də elədilər. Baltanı oğurladılar. Sonra əmr etdilər, ev tiksin, körpü salsın. Ancaq balta yerindən tərpənmədi. Qardaşlar dedilər, yəqin əlcək sehirlidir, onu oğurlamaq lazımdır. Əlcəyi də oğurladılar, ona əmr elədilər. Ancaq əlcək yerindən tərpənmədi. Kiçik qardaş özünə təzə əlcək aldı, təzə balta düzəltdi. Yenə əvvəlki qayda ilə işləməyə başladı. İşləyə-işləyə mahnı da oxuyurdu. Qardaşlar barmaqlarını dişlədilər. Tapmışıq. Bunun sirri onun oxuduğu mahnıdadır. Gəl mahnını öyrənək, biz də oxuyaq. Qardaşlar mahnını öyrəndilər, işləyəndə oxumağa başladılar. Mahnıda deyilirdi ki, güc nə baltadadır, nə də əlcəkdə. Güc adamın özündədir. Əgər istəsə, əlindən hər iş gələr. Qardaşlar, mahnının sözlərini başa düşdülər. Həvəslə işləməyə başladılar. Xoşbaxt yaşadılar.